Tutaq ki, dövlətimiz böyük bir səhv elədi. Hansısa səhvin ucbatında Azərbaycanda türk dilli millətin adını qoydu türk. Və dilimiz də oldu türk dili, tutaq ki. Millətimizin adı türkdür, hamı bir-birinə deyəndə türkdür, biz türkü deyirik, tutaq ki. Dövlət nəzdində. Durub bir nəfər gəlir Rusiyaya, Rusiyaya. Soruşurlar, aktı tıpanat. Sən millətin adına deyir Türk. Ya Turuk. Deyirlər, aa İstanbul çok güzel, İstanbul əla olmuş İstanbul. Deyirlər, mən İstanbul'dan döyürəm. Deyirlər, Antalya'dansan. Deyir, yox, mən vabşi Türkiye'den döyürəm. Bas, hardansan? Mən Azərbaycandanam. İndi Rus dilində deyəcək de bu. Ay, necə yani Azərbaycandan? Bəs sən necə atın Türkiye'dendi, anın Türkiye'dendi. Yok, ne atam ne anam Türkiye'dendir. Ben sen necə Türksən ki? No, biz Türk'ü de başa düşürsünüz mü? Erdoğan tanısa, Erdoğan demişti ki, bir millet iki dövlət demişti Erdoğan. Ona göre de biz Türk'ü, biz de Türk'ü, onlar da Türk'tü. Sana lazımdı bu. Veyahut gedim sen xaricə, Avropaya. Veyahut Amerika'ya. Sana soruşurlar, sen ne milletisin? Yine deyirsən, mən Türk'üm. Yine sənə necə baxacaqlar? Deyirlər ki, Türkiyəm, Türküsən de sən. Heç kimin ağlına girməyəcək ki, sən Azərbaycanlısan. Və yaxud Azərbaycanda doğulmusan. He, Azərbaycan itdi yoxa çıxdı. Hamı elə biləcək ki, Türkiyə. Sən sonradan başa salınmalısan ki, biz o qədər axmaq olduq ki, başqa bir millətin adını götürdük öz millətimizin adına. Ya da Türk milləti var da, da. Var da Türk milleti. Bütün dünya Türk milletini Türkiye'nin vatandaşları kimi tanıyor. Sana lazımdır durup başa salasan ki biz de Türk'üyü, onlar da Türk'tü. Biz bilmirəm niye Türk'üyü, ona göre ki Türk'ün danışırıyor. Özbek de Türk'ün danışır ama onun Özbek adı var. Kazak Türk'ün danışır, onun Kazak adı var ama ben Türk'ün danışıram. Türkmenem. Ben Türk'üm. Ben de Türk'üm. Onlar kimi Türk'üm. Türkiye'deki kimi Türk'üm. Sana bu lazımdır bunlara başa salasan. Senden millet soruşanda sen ne bir cevap vermelisin ki? Hamı bilməlisən ki, bilməlidir ki, sən hansı dövləti tərənnüm edirsən? Sən Türkiyəm deyəndə hansı dövləti tərənnüm edirsən? Türkiyəni. Bu necə kim başa düşəcək sənə ki, sən hansı dövlətin vətəndaşısan? Əgər sən özünü Türk desin. Başa düşə bilmirəm sizə niçin bu çatmır? Sən mən Türkiyəm deyəndə nəyi nəzərdə tutub onu deyirsən ki, dilin Türkdür ona görə. Hamının dili Türkdür. O qədər millətlər var ki, dili Türkdür. Abi qardaş, bu Ərəb gəldi Azərbaycanı zəbt etdi Ərəblər. Oldu Ərəb. Hamı Ərəb dilində yazdı, Ərəb dilində oxudu. Kitablarımız Ərəb dilində çap olundu. Ərəb hərfləri ilə şeirlərimiz, şairlərimiz hamı keçdi Ərəb dilinə, Ərəb hərflərinə. Oldu Ərəb. Adlarımız Ərəb adları oldu hamımızın. Dilimizə Ərəb dili girdi. O vaxta kimi bizim Türk diliydi. Bizdə Ərəb dili yox idi bu qədər. Sonra Farslar bizi zəbt elədi. Oldu Fars. Fars ləhcəsi ilə danışdıq. Fars familiyasını götürdük. Fars hərflərin, iroqliflərin götürdük. Başladık Fars dilində yazıb, Fars dilində oxuma. Əsgər əlifbası oldu bizdə. Kim bilmir oxusun görsün əsgər əlifba nədir. Keçdik Fars hərflərinə. Əsgəlif baya. Rus geldi. Olduq Rus. Bizim elitamız, bizim savadlılarımız hamısı keçdi Rus dilinə. Rus dilində danışmayanı kişi saymadılar. Rus dilində danışanı, Rus dilində danışa bilməyəni insan saymadılar. Çuşka dedilər. Hamı o kim Rus dilini yaxşı bilirdi, oldu elitli adam. Hamı o özün Rus kimi qələmə verirdi. Rus olmaq istəyirdi hamı. Familiyalarımız Rus oldu. Hərflərimiz Rus oldu. İndi Türk gəlib. Mən Türkəm. Türk mənim millətim Türkdür deyirsiniz. Nə qədər quyruq olacaqsınız siz? Sən Türk deyilsən axı. Sənin millətin Türk deyil axı. Sənin dilin Türkdür. Mədəniyyətin Türkdür. Kazak kimi, Özbək kimi, Tatar kimi, Kumuk kimi. Heç kim adını dəyişmədi. Rus gəldi, heç kimin adını dəyişmədi. Rus gəldi, heç kimin familiyasını dəyişmədi. Sənin dəyişdi. Sən oldun Rus. İndi də Türk olmuşsan. Mən Türkəm. Sabah. Erdoğan getdi, dünyanın işini bilmək olmaz. Gəldi başqa bir prezident Türkiyə. Hansı ki Rusla arası dəyə bilər, Fransa ilə arası dəyə bilər Türkiyəni və yaxud Azərbaycanın özü ilə arası dəyə bilər. Kimin yadında deyirsə,
Erdoğan'dan qabaq Obama olan vaxtı. İndi kimin yadındadır? Siyasətdən başı çıxır ki savadsızlar. Obama'nın vaxtı idi. Türkiye ile Ermenistan arasında futbol siyaseti deyilen bir iş açıldı. Türkiye öz kapılarını açmak istirdi Ermeni için. Öz sərhədlərini açmak istirdi Ermeni için. Obama gelmişti Türkiye'ye. Futbol siyaseti gelirdi. İlham Əliyevi çağırdılar ki, gel Türkiye'ye. Gel gol çək. Türkiye'nin Ermeni dostluğuna gel gol çək. İlham Əliyev gelmedi. Zəng elədilər. Onun press sekreteri zəng elədi İlham Əliyevə. İlham Əliyev getmədi. Azərbaycanın bayraqlarını Türkiyədə yığışdırırdılar. O futbol olanda Erməni ilə Türkiyənin futbolunda Azərbaycan bayraqlarını heç kim içəri buraxmadılar Türkiyəyə. Belə hadisələr baş verib. Sağ olsun kişi qeyrətli Qənirə Paşayeva getdi, bütün işləri düzdü, qoşdu orada. Bunlar mən hamısını danışan deyirəm. Siz onu demək istəyirəm ki, mənə Türkiyədən çox sevən yox diye, mən hamıdan çox Türkiyə sevirəm. Amma sabah Türkiyənin siyasəti dəyişdi, sən özünə Türkəm deyəcəksən sən. Sabah Türkiyənin Rusiyanın arası dəysə, sən gidip Rusiyada deyə biləcəksən, mən Türkəm, milletim Türkdür. Sabah İsraillə Türkiyənin arası dəysə, sən İsrailə deyəcəksən, mən Türkəm. Sənin öz niyə siyasətin yoxdur ki? Sənin niyə öz millətin adı yoxdur ki? Öz millətini tərənnüm edəsən. Öz dövlətini tərənnüm edəsən. Nə olub sənə? Azəri sən de sən. Denən Azəriyəm, bütün dünya səni Azəri kimi tanıyır. Sən gəlib Rusiyada desən ya Azər, sən biləcəklər sən kimsən. Avropada desən Azər. Hamı biləcək Azər nədir? Azəri. Avropa, Amerika, Hindistan, Fransa, Yaponiya, Kitay. Hamı səni Azəri kimi tanıyır. Harada desən biləcəklər sən hansı dövləti tərənnüm edirsən. Ama ben Türkiye'm desin, seni hansı devleti terennüm etti ve hiç kim başa düşmeyecek. Sen gerek de parlamentinle vaxt sərf edip başa salasan ki, sen ne milletisin, sen ne devletisin, sen hansı devletten gelmişsin. Ben Türkiye'm. Sen öz arında diyebilirsin birbirine ben Türkiye'm. Sen haricde desin ben Türkiye'm, sen hiç kim başa düşmeyecek. Quyruq olma. Haçana kimi hamının quyruğunun altına gireceksin. Arabın altına girdin, Farsın altına girdin, Rusun altına girdin, Türk'ün altına girsin. O. Sen Türk mü? Sen milletin Türk değil. Sen hasan sen milletin Türk olup. Mene 39. yılda Ruslar Türk deyiblər. Sene 39. yılda Türk deyiblər Ruslar. 20. yılda Tatar deyiblər. 10. yıllarda 2010. 1910. yıllarda sana Kafkas Müslümanı adı veriblər. Ondan qabaq sana Türkmen deyiblər. Kafkas Müslümanı sana deyiblər. Sana min cür adı verib bu Ruslar. Sana it adı veriblər. Pişi adı veriblər sana. O da senin milletin adı olmayıp sen Türk deyiblər de Ruslar. Sen milletin adı olsaydı sana Azer deyirdiler de. Sen axmaq, sen başa düşürsen ki sen milletin adından atqaz edirsən Azer. Bu dövlətin adıdır Azer. Baycan isə yurt demedi, yani Azer yurdu. Senin yurdundur bu külbaş.